Nazirin tabeliğində Dövlət Məşğul Agentliyin əsas fəaliyyət istiqamətlərindən və aktiv məşğul tədbirlərindən biri olan biri peşə hazırlığıdır. Bu istiqamətdə də biz geniş tədbirlər həyata keçiririk. Bilirsiniz ki, peşə hazırlığı işsiz və iş axtaran şəxslərə peşə və bacarıqlarının deməli yələnməsinə, bu bilik və bacarıqlarının artırılmasına yönəlmiş bir xidmətdir. Biz 2021-ci ildən başlayaraq artıq peşə hazırlığında adam başına maliyyələşmə mexanizmi keçmişik. Bu çərçivədə 170-ə yaxın peşə və ixtisas üzrə işsiz və iş axtaran şəxsləri təlimlərə cəlb edə bilirik və özəl sektorda təxminən 130-a yaxın özəl sektor iştirakçısı ilə, yəni özəl sektorda fəaliyyət göstərən təlim mərkəzindən əməkdaşlığı həyata keçiririk. Həmçinin onu da qeyd etmək lazımdır ki, 2019-2030-cu illərdə Azərbaycanda məşğulluq strategiyası çərçivəsində Dövlət Məşğulluq Agentliyinin tabiində olan peşə hazırlığı mərkəzlərinin sayının 10-a çatdırılması deməli nəzərdə tutulur. Onu da qeyd edim ki, 2023-cü ildə bu istiqamətdə 9,5 min şəxsin peşə hazırlığına cəlb olunması təmin edilmişdir. Bundan başqa Qarabağ Regional Peşə Hazırlığı Mərkəzi istifadəyə verilmişdir. Bu 2023-cü ilin avqust ayında olmuşdur. Bu Peşə Hazırlığı Mərkəzi Bərdə şəhərində yerləşir və həmin regionun o cümlədən işğaldan azad olunmuş ərazilərə köçürülən şəxslərin peşə hazırlığının təmin olunmasına ciddi dəstək verəcəkdir. 2023-cü ildə 282 min şəxsin peşə və məsləhət xidmətlərinə cəlb olunması təmin olunmuşdur. Bu xidmətin də məqsədi gənclərimizə, tələbələrimizə, şagirdlərimizə aktual əmək bazarında olan aktual peşələr haqqında, gələcəyin peşələri haqqında məlumat verməkdən ibarətdir və onlara peşə yönümü seçimində dəstək göstərməkdən ibarətdir. Həmçinin onu da qeyd edim ki, 2023-cü ildə 10 şəhər və rayon üzrə 14 peşələr festivalı keçirilmişdir. Bu festivala 14 peşə üzrə peşələr festivalı keçirilmişdir və 76 mindən çox şəxsin bu tədbirdə iştirakı təmin olunmuşdur.